Şeirin müəllifi Şükür Mürsəloğlu. Səsləndirir Roma Xosrov. Taxta körpü, taxtadan asıla qalan laçın, qızıl baxtından düşüb, dağ taxtından düşüb, arana qısıla qalan laçın. Ölüb getmiş kişisi, arvadı, neçəsinin əzizi, istəylisi, qəbir-qəbir boylana bilmirlər əzizlərinə sarı. Bu nə yuxudu Allah, adam-adam oyana bilmirlər özlərinə sarı. Torpaq-torpaq yollarına göz-göz yağış ələ, qum dənəsini yaxşı ələ. Neynəsən boş şey, bu arandan dağ olmaz, gülü gülündən olmaz, çiçəyindən bağ olmaz. Nə atamın qəbrini gördüm, nə evimizin yanındakı taxta çayxananı. Dilim ağzımda yanırdı, şiş-şiş dişlərimə ət-ət kabab çəkdim dilimi. Sallayıb əlimi, qolumu, özümü kürdə axıtdım. Kür uşaqlığımla birgə, bir də axdım. Salamat qal taxta laçın, taxtadan asıla laçın, boynu qısıla laçın, səndən çətin laçın ola, çətin qızıl bəxtin açıla. Əridi dağın, əridi, kiridi dilim, kiridi. Bu nə kilitdi dilimdə, bu nə güldü əlimdə. Deyərdim oxşa məni, məzarını da tapmadım, gül qoyam üstünə. Bağışla məni, bağışla məni.